onun axırıncı sonuncu döyüşü daşaltı əməliyyatı olub. Daş altında qalıblar bizim şəhidlərimiz. Can, can, can. İngiyənə kimi bu əməliyyat sir olaraq qalır. Biz bilmirdik. Bizə demişdilər ki, onlar itkin düşüblər. Ola bilsin ki, əsir düşüblər. Ola bilsin ki, sağdılar. Bu ola bilsin, ola bilsin. Bilirsiniz adamı necə? Bu 31 il ərzində biz bu həyəcan bizdən getmir. Bizim ürəyimiz yaralıdır, yaralıdır. Heç sağalmır bu yara, sağalmır.